Şey, dəyərli izləyicilərim, Zabrat qəsəbəsi Zabrat dairəsinə yaxın bir ərazidə yoldan 70-80 metr bir məsafədə 4 otaq, 6 qaraj torpağın kursası ilə 3 sotun içində həyət evi satışa çıxıb. Gördüyünüz kimi geniş həyəti var. Gül çiçəyi əkilmək üçün yer ayrılıb. Həyətinə 5-6 maşın rahatlıqla yerləşər. Qaracıdır. Geçen daha yaşlıydı, 14 yaşlıydı. Niye? Daha kaldı benim çarşıda. Bura mətbəxidir. Bura yatağı otaqlarından biridir, balaca yatağı otağı. Qonaq otağıdır, 7 metr 360-a, bu bir yataq otağı, bu isə digər yataq otağıdır.